dünən gecə saatlarından etibarən separatçılar bir neçə dəfə Ukrayna sərhədlərini keçməyə cəhd ediblər. Bu barədə Ukrayna Dövlət Sərhəd Xidmətindən məlumat verilib. İlk olaraq Krasnodar sərhəd keçid məntəqəsinə Rusiya tərəfindən KAMAZ markalı 3 yük maşını yaxınlaşıb. Sərhədçilərin saxta əmrinə tabi olmayan yük maşınları sərhədi keçməyə cəhd etsələr də, sərhədçilərin açdığı atəş nəticəsində geri dönməyə məcbur olublar. Bir müddət sonra isə Luganskaya Stanitsa sərhəd keçid məntəqəsinə avtomat silahlarla silahlanmış 30 nəfərlik qrup yaxınlaşaraq sərhədçilərdən silahlarını təhvil verib təslim olmağı tələb ediblər. Sərhədçilərin imtina etməsindən sonra separatçılar avtomat pulemyot və qumbara atanlarla hücuma keçiblər. Gərgin döyüşdən sonra separatçılar geri çəkiliblər. Döyüş nəticəsində separatçıların iki snayper nöqtəsi məhv edilib.